Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 30 mart 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Fəzilət dolu 3 üç ayın 3-üncüsünə, 3 üç ayların 3-üncüsünə yetişmişik. Artıq 1 həftədir e, orucumuzu tutmaqdayıq. 1 həftədən çox da deməyə ol, artıq 8-ci gündür oruç duyuq. Allah oruçlarınızı, dualarınızı, niyazlarınızı qəbul etsin. Gözəl aydır, faydalı aydır, ayaqlaq dolu aydır. Mənəvi rahatlıq gətirən bir aydır və bu gün mən baxıram, küçədə, müxtəlif yerlərdə hamı oruçdurdu, adamə xoş gəlir. Yəni Türkiyədə, İran'da bunu görmüşdüm, Dağistan'da bunu görmüşdüm, oruçdurdu. Ayında dükanlar filanlar da bağlı olurdu, yeməxanalar. Görürəm artıq burada da çox yerlər bağlanılır ki, iftara hazırlaşırıq, iftarda ancaq açıq olacaq. Çünki bu bayram, bu mərasim, bu oruçluq dövrü elə bir dövrdür ki, onu hər yerdə hiss etməlisən. Dini dövlət olmasaq da ruhumuz dinidir. Coğrafi müsəlmanlıq ən azından, yəni İslamı biz bilməliyik. E, Oruçdur haqqında kifayət qədər kanalımızda, həm bizim kanalda, həm Maraq TV Azərbaycan kanalında hər gün demək olar ki, videolar gedir və hər bürc proqnozunun son 20 saniyəsində də iki video birdən paylaşıram. Əgər kimsə həvslərsə olursa sonda baxa bilər. Bu videonun son 20 saniyəsində o göstərilir. Üstündən sadəcə vurub baxmaq olar. Və mən bu gün e, proqnozlardan öncə qısaça deyim ki, indi onun dini tərəfləri, ilahi tərəfləri, Allahın buyruğu məsələlərini lap bir kənara qoysaq da ən azı sağlamlığımıza xeyir olan bir ə ritualdır, bir mərasimdir, bir buyruqdur. Həm peyğəmbərimizdən, həm Allahdan gələn, ümumiyyətlə bütün dinlərdə oruçluq var. İlk oruçluq da elə zər düşdünlikdən gəlir. Orda düzdür, su içməyə icazə verilir az miqdarda, amma İslamda tam ac qalmaq məsləhət görülür. Çünki insan uzun müddət ac qalanda onda ölmüş hüceyrələr, yəni bəzi artıq hüceyrələr, zərərli hüceyrələr ölür və iftar açanda o ə yeniləri əmələ gəlir. Ümumiyyətlə dünya alimləri də deyir ki, oruç tutmaq ə, insanın immunitetini gücləndirir. İnsanın ə, orqanizmində olan artıq o qatqıları aradan qaldırır. Ə, dieta saxlayanlar, pəhriz saxlayanlar da bu az özünü göstərir. Çünki o yeyilər az az yeyilər, amma uzun müddət ac qalanlar, ə, yəni 20 saat, 22 saat, ə, lap 15 saat Artıq o bədəndə olan artıq qatqıla dediyim kimi gedir. E, xüsusən də yaşlı adamlar, əməliyyatdan çıxmış adamlar olur ki, oruç tuta bilirlərsə, təbii ki, səhətləri imkan verirsə, e, onda görsən, onların immunitetini daha da gücləndirir. İmmunitetlə güclü olanda insan hər şeyə qadir ola bilər e, düşüncəsi tənzimlənir, beyinə oksigen yaxşı gedir, qan dövranı təzələnir və bu da onun çox işlər görməsinə bir vasitə olur, bir vəsilə olur. Və keçək proqnozlarımıza yenə deyirəm kanalımızda bizim ictimai bölmədə də tez-tez paylaşırıq və keçək proqnozlarına görə 30 martda ayrı-ayrı zodiak işarələri nələr gözləyir. Qoç bürcü. Bütün qərarları yalnız özünüz verin tam bələd olmadığınız və şübhə ilə yanaşdığınız adamların məsləhətlərinə əhmiyyət verməyin. Yəni bir balac içinizdə şübhə varsa, tərəddüd varsa, o adamlarla e, yəni hər hansı bir danışığa getməyin. Ulduzlar günərzində varlanacağınızdan xəbər verir. Düzdür, indiki dövrdə kimsə qəfildən varlanmır, amma hər halda yəni olmayan yerdə üstünə 1 manat da qazı varlanmaq deməkdir. Yəni büdcənizdə müəyyən artımlar ehtimalı böyükdür. Buğa bürcü üçün təzadlı vaxtdır. Proseslərin inkişafı gah müsbət, gah da mənfi istiqamətdə gələ, yəni eləyə bilər. Belə məqamlarda hadisələrə obyektiv qiymət verməli, tələsik riskdən uzaq olmalısınız. Siz təmkinli adam olduğunuza görə düşünürük ki, siz daha çox müsbət müstəvidə hər hansı bir addımı atmağı bacaracaqsınız. Əkizlər bürcü Bir qədər mürəkkəb təqvim durub qarşınızda. Belə bir təqvimdə büdcənizdə ciddi artım olacağı birinci növbədə. La bütdü Ə, amma boş məsrəflərə xərc çəkməkdənsə biraz qənaətli olmağınız ə, lazım gəlir. Hansı günkü proqnozlarda ə, boş məsrəflərə xərc çəkməyin deyilirsə, düşünürəm ki, sonrakı günlərdə gəlir olmaya bilər. Məs onu qənaətlə işlətmək lazımdır. Yaxın dostlarınıza və qohumlarınıza qarşı unutqan olmayın. Əlaqə ə, daima olmalıdır. Xərçəng bürcü. Bürcünüz üçün əlamətlər təqvim hesab eləmək olar. Əlal xüsusda fəaliyyətlə bağlı proseslərdə vəziyyət xeyrinizə dəyişəcək. Atacağınız hər bir addımı daha çox özünüz müəyyənləşdirməyə çalışın, çünki kənar məsləhətlər sizi e, yanılda bilər. Şir bürcü olduqca məsuldan ərəfədir. Bunu özünüz də bilirsiniz, çünki böyük planların ilk mərhələsinə çatmısınız. Neçə gündə proqnozlarda bu da deyilir. Məs bu amilə nəzər alıb qarşınıza qoyduğunuz planların icrasına icrasında aktivliyi əldən verməməlisiniz. Axşam maraqlı görüşlərdə iştirakınız mümkündür. Qız bürcü. Səhər saatlarında ovqatınızı qoruya bilsəniz, xüsusən də səhər 11-ə qədər. Qoruya bilsəniz, axşama qədər hər hansı bir narahatçılıq keçirməyəcəksiniz. Ulduzlar dostlarınızla birgə olmağınızın gələcək əhəmiyyətindən xəbər verir. Söhbət aktiv işgüzar dostlardan gedir. E, yəni avara adamlardan yox. Tərəzi bürcü. Necə müddətdən bəri daxili sıxıntılarınıza səbəb olan bəzi problemlərin həllinə işıq düşəcək. Özünüzdən əvvəl gələn bürcülərlə müqayisədə ümumi ovqatınız daha qənaət bəxşə olacaq. Əqrəb bürcü. Qarşınızda duran sürprizlərdən istifadə edə bilsəniz, uğurlarınız xeyli artacaq daxili gərginliyiniz də artıq aradan qalxmaqdadır. Hər bir situasiyada obyektiv olmağa və hər bir situasiyaya obyektiv qiymət verməyə çalışın. Ox atan bürcü. Bu gün mütləq əzmkarlığınızı artırmalı, diçlik bilməməlisiniz. Ailə sevgi məsələlərində təşəbbüskarlığı mütləq ələ alın. Bunun nə dərəcədə səmərəli olduğunu yaxın vaxslarda mütləq görəcəksiniz. Oğlaq bürcü. Daha çox səhhətinizin qayğısına qalın. Söhbət xəstələnməkdən gedir. Ümumiyyətlə immun sisteminin aşağı düşməyə kimi belə bir hal var. Bunu aradan qaldırmağa çalışın. İşlə bağlı müəyyən passivlik də bax hal-hazırda onunla bağlıdır. Ciddi məbləğdə pul xərcləməkdən və uzaq yola çıxmaqdan da bu günlük vasitənin. Ümumiyyətlə buna görə deyirəm, qeyd eləmişəm ki, ümumi passivlik olduğuna görə həm səhətimizdə həm belə deyim orqanizminizdə e, riskli və aktiv fəaliyyətdən bir, bir qədər təcrid olmağınız yaxşıdır. Yəni enerji yığmaq, güc yığmaq üçün mümkün olarsa, iş güc imkan verərsə istirahətə də yer ayıra bilərsiniz. Su tökən bürcü. Hazırkı gərginliyinizi dəf etmək üçün ürəyinizə yaxın olan dost-tanışlarınızla, doğmalarınızla təmas qurun. Bu arada bəxtiniz daha çox münasibətlər sistemində çünki gətirəcək. Pulsuzluqdan da şikayətlənməyin çünki yaxın vaxtlarda bu istiqamətdə səmərəli bir dövrə qədəm qoyacaqsınız. Balıqlar bürcü. Yalnız nahar ərafəsində xırda mübahisələrə cəlb olunmağınız gözlənilir. Qalan saatlarda ictiraçısı olduğunuz bütün proseslər əhval-ruyeyinizin yüksəlişinə xidmət edəcək. Allah'ın giy sevdiiklərinizin əhatəsində olasınız. O nahar ərəfəsində əvvəlcədən ona görə deyirik ki, siz bunu öncədən bilib qarşısına ala bilərsiniz. Bir də üzürlü sayın ki, o gün ə, hansı günükdə unutmuşam? 27 martda deyəsən, ə, o orucçuluq olanda halsız olanda sonda balıqlar əvəzinə buqa dedim, amma proqnoz balıqların idi. Ola bilər nəysə fikrimdən çıxıb ə, görürəm çox diqqətlisiz, baxırsınız dərhal elə bildiniz ki, çoxları elə bildi ki, buğaya dedim, təkrar indi dedim, yox, elə balıqlar bürcüydü, sadəcə fikrimlə yayında ola bilər e, də fikrimi ayrı yerdə olub, balıq əvəzinə buğa demişəm. Və sizin hamının orada diqqətlə baxdığını görüb bir daha əmin oldum ki, 12 zodyaq işarəsi arasında ən çox özüylə maraqlanan balıqlar bürcüdür. Çünki bürclərin xarakteri var kanalımızda. 400 minə çatan yoxdur. 300 min var, 130 min var, 150 min var. Yəni e, bürclərin xarakteri. Amma 550 minə artıq balıqlar bürcünü tanıyaq videosuna baxan var. Yəni sizin bürc artıq yarım milyondan çox insan həmin videoya baxıb. Amma e, ən aşağı, ən geridə qalan 130 mindir. Görün nə qədər fərq var. Və burada da diqqətinizi bir daha görüb hmm, Təşəkkür edirəm ki, insan özü üçün belə maraqlanmalı, öz haqqını tələb etməlidir. Belə dəyərli dostlar, məndən də bu qədər diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.